Belarusun Ermənistandakı səfirliyi qarşısında etiraz aksiyası keçirilib. Aksiyaya səbəb Belarus lideri Aleksandr Lukaşenkanın ermənilərə ünvanladığı bəyanatlar olub. Aksiyada iştirak edən siyasi fəal Armen Babacanyan Belarus səfirini yerləşdiyi binadan ilk olaraq Lukaşenkanın dostu kimi tanınan Gagik Tsarukyanın çıxaracağını ümid etdiyini bildirib. Babacanyan Respublika naminə Respublika Avropa Partiyası, Avropa Hüququ, Azad Vətəndaş QET-ləri və Asparez Klubunun məsələ ilə bağlı birgə bəyanat təqdim edib. Bəyanatda Belarusla diplomatik münasibətləri kəsmək, Belarus səfirini arzu olunmaz şəxs elan etmək və ona ölkəni tərk etmək üçün 3 gün vaxt vermək tələbi var.